Sağda makyaj yapmışam. Sadece pomadam tele görsənir. Bu makyajda keçirmişim. Keşlərini zaten bulunur. Ay. Hə, yaraşmır məncə də. Uzanıb ona göre yaraşır. Sen günah çəksələr, nə rol da çəklərsin? Təxminə. Daha çox onu yazırlar mənə. Türk seriallarına çağırsalar səni, Türkiye'ye gidersən. İnanın ben Türkiye'de fenomen olsaydım çoktan seriala çekilərdim. Bizdə aktyor, aktrisalara qədər değer vermirlər. Ümumiyyətlə bizdə yeteneği olan insanlara değer veren azdır. Düzdür. Orada olsaydım, mən kimi fenomen bundan da qabaqlara gedə bilərdim. Mən belə düşünürüm. Demirəm, büyük bir adamım, yox. Belə düşünürəm də yəni. En azından bizdə rejissorlar görmür, bacarıqlı insanlar. Bir də nə rola pararam kinolardan da vallahi ağzınız açıq qalar. Məndə kompleks yoxdur. Kaşa aktrisalıq bacarığım var. Prosta bizdə aktrisaya 450-500 manat verirlər. Nədə olsun? Türkiye'de 50 bindən başlayır. Qanar, hə. Hadi yəni bir kino çəkilib qutarınca orada başrol 200 bin 300 bin qazanır. Hələ kinonun reytingi olsa, indi o kino gedir. Eşref Rüya. Azollar bilirsən nə qədər qazanır. Vay nənə vay. 200-300 bin qazanır bir kinoya. Allah haqqı, bir seriala 200-300 bin qazanır. Ona görə milyarderdirlər dolar.